Fransanın ən qədim tədbirlərindən biri, Şərab Qardaşlığının fəxri komandirinin növbəti yığıncağı Çiğu qalasında baş tutub. Qeyd edək ki, bu təşkilatın 315 üzvü var və Fransanın fərqli şəhərlərində toplanırlar. Bu təşkilata yeni üzvlərin qəbul olunması ilə bağlı ölkənin Bordeaux vilayətində yerləşən möhtəşəm şatoda tədbir keçirilir. Bununla da yeni üzvlər Fransa şəraplarının ölkəsində nümayəndəsi olma hüququ qazanır, o cümlədən qızıl medal və diplomla təltif olunur. Şərabçı Fərid Pənahov da Bordeaux şəraplarının Azərbaycanda səfiri adını qazanıb. Fəridi yanımda gördüyüm üçün çox şadam. Mən Vintex şirkətinin rəhbəriyəm. Biz Bordeaux-da yerləşirik. Fərid mənim dostumdur. O, Azərbaycanda ilk insandır ki, Bordeaux-un səfiri adını qazandı. Bu, möhtəşəm gecədir. Möhtəşəm şərabların dadına baxdıq. Gözəl anlar yaşadıq. Fərid haqqında olan böyük düşüncələrimi doğrultdu. Çünki o artıq Bordeaux şərablarının nümayəndəsidir. O, Bordeaux-u Azərbaycanda təmsil edən birinci şəxsdir. Buna görə onu qəlbən təbrik edirəm. Mən əminəm ki, o yaxşı Bordeaux səfiri olacaq. Tədbirdə mindən çox sahibkar, tanınmış simalar iştirak edib. Təşkilatın nümayəndələri milli geyimlərdə qonaqları qarşılayıb. Taclanma mərasimindən sonra onlar özəl şam yeməyinə dəvət ediliblər.